Bugün büyük gurur hissiyle diyebiliriz ki Füzuli bizimdir, Cebrail bizimdir, Zengilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşk olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Bu torpağın her taşında digirlərin izləri var. Zaman zaman yol göstərən ataların sözləri var. Haqqa doğru gedən yolu açıq olsun daim. Azərbaycan ordusu öz torpağında dua etdim, sultanım qadıma yetdi. Ərəb yurdum nə biləcəyim, oğul böyüsün. Yadda saxla babalardan qalan böyüsün. Vətən ana, torpaq namus, sevgi amanə. Qarı düşmən varlığım, anam Qarabağ. Gözlük ağız, qadına bir də yaxşı bağ. Eşitdim mi? Polatların tanrı aldı güle güle imanla yaptı. Düşmenini mahvetmeye